Əvvəlcə qonaqlar ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib xatirəsinə ehtiramlarını bildiriblər. Rayon rəhbərliyi ilə görüş zamanı Özbəkistanlı qonaqlara həyata keçirilən müxtəlif layihələr barədə məlumat verilib. Qəbələnin turizm və kənd təsərrüfatı sahəsində görülən işlərdən danışılıb. Bu tədbirlərin nəticəsi olaraq adı çəkilən sahələrdə nəzərə çarpan irəliləyişin olduğu diqqətə çatdırılıb. Nümayəndə heyəti Heydər Əliyev Konqres Mərkəzi ilə tanış olub. Onlara mərkəzin fəaliyyəti və burada yaradılan şərait barədə məlumat verilib. Konfrans zalı, inzibati, VIP və digər otaqların olduğu mərkəzdə konfransların, konsertlərin, müxtəlif tədbirlərin keçirilməsi üçün geniş imkanların olduğu vurğulanıb. Daha sonra qonaqlar Niç kəndinə gedərək buradakı Udin kilsəsinin bərpadan sonrakı vəziyyəti ilə tanış olublar. Bundan başqa Çuxurqəbəl ərazisində minillik tarixi olan arxeoloji qazıntı və burada yaradılan muzey qonaqların diqqətini çəkib. Qəbəli ilə tanışlıq nümayəndə heyətində rayon barədə yüksək təəssürat oyadıb. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.